Salam, hörmətli izləyicilər. Webinar layihəsinin növbəti görüşündə hər birinizi xoş gördük. Bugünkü qonağımız Aynur xanım Mahmudovadır. Hazırda o, Azərbaycan Elmi Tədqiqat və Layihə Axtarış Energetika İnstitutunda bərpa olunan enerji mənbələrinin optimal istifadəsi mövzusunda doktorantura təhsil alır və eyni zamanda SEPM şirkətinin Azərbaycan filialında elektrik işləri üzrə koordinator vəzifəsində çalışır. Bugünkü tədbirin mövzusu da elə məhz energetika sahəsində kiber təhlükəsizlik anlayışı ilə bağlıdır. İstəyirsiniz, başlaya bilərsiniz, Aynur xanım. Təşəkkür edirəm təqdimat üçün və dəvət üçün. Hər bir iştirakçımızı da salamlayıram. Ümid edirəm, webinarımız onlar üçün maraqlı olar və onların gözləntilərini doğrulda bilərik. Ekranı paylaşmışam, görürsünüz də yəqin ki. Aha, görünür. Aha, deməli, bugünkü mövzumuz energetika sənayesində kiber təhlükəsizlik anlayışıdır. Bu mövzu son 15 ilin, deyərdim ki, ən aktual mövzularından biridir və get-gedə də öz aktuallığını artırmaqda davam edir. Ümumiyyətlə, biz bugünkü webinarımızda sırf energetika sənayesində olan kiber təhlükəsizlikdən danışacağıq. Amma kiber təhlükəsizlik ümumiyyətlə bütün sənayeləri əhatə edir və biz bunu növbəti təqdimatın növbəti slaydlarında görəcəyik. Əslində, əgər axtarış versəniz, siz görərsiniz ki, bu mövzu haqqında həddindən artıq çox məlumat var internet üzərindən və hətta məlumatların çoxluğu o qədər, yəni məlumat çoxdur ki, hətta onların kiber təhlükəsizlik problem qalıb bir tərəfə, hətta məlumatların özlərini klassifikasiya etməyə başlayıblar. Məlumatlar, hesabatlar və s. müxtəlif yanaşmalarına görə klassifikasiya olunmağa başlayıb. Deməli, ümumiyyətlə, nədir kiber təhlükəsizlik? Kiber təhlükəsizlik sistemləri, şəbəkələri və proqramları rəqəmsal hücumlardan qorumaq vasitəsidir. Bu kiber hücumlar ümumiyyətlə həssas məlumatı əldə etmək, dəyişdirmək və ya məhv etmək, istifadəçilərdən pul əldə etmək və ya normal iş proseslərinin dayandırılması məqsədini daşıyır. Effektiv kiber təhlükəsizlik tədbirlərinin həyata keçirilməsi bugün xüsusilə çətindir. Çünki insanlardan daha çox rəqəmsal cihazlar var və kiber təcavüzkarlar zaman keçdikcə daha yenilikçi və innovativ olurlar. Yəni, bildirmək lazımdır ki, kiber təhlükəsizlik tədbirlərini biz nə qədər yaxşılaşdırdıqsa, bizim IT sferamız və bu sahədə yetişən mütəxəssislər də bir o qədər təkmilləşir. Yəni, nə qədər ki sistem, çünki bu sistemi quran özləri də IT infrastrukturunun işçiləridir və təhlükəsizlik tədbirləri artdıqca mütəxəssislərin bilikləri də artır və bu da gələcəkdə sistemə olan hücumların da artmasına gətirib çıxarır. Məsələnin aktuallığından danışaq ki, bugünkü rəqəmsal dünyada hər kəs qabaqcıl kiber müdafiə proqramlarından faydalanır. Fərdi səviyyədə kiber təhlükəsizlik hücumu şəxsiyyət oğurluğundan tutmuş, ailə fotoşəkilləri kimi vacib məlumatların itirilməsinə qədər hər şeylə nəticələnə bilər. Lakin fərdi şəxslər nəyə güvənirlər? Onlar güvənirlər ki, ölkənin mühafizə infrastrukturları, ümumiyyətlə, bizim yaşayışımızı təmin edən elektrik stansiyaları, xəstəxanalar və s. bu kimi infrastrukturlar bu kimi kritik hücumlardan mühafizə olunurlar və onlarda bu kimi problemlər baş verə bilməz. Lakin biz təcrübə göstəririk ki, sırf kiber hücumlar da insanların gündəlik həyat fəaliyyətini davam etdirməkdə çətinlik yaratmaq üçün olmuş hücumlardır və onlar da buna görə də insanların fəaliyyətini çətinləşdirirlər və müxtəlif kiber cinayətlər ortaya çıxmış olur. Deməli, yeni yaranan təhdidləri və kiber hücum strategiyalarını araşdıran təhlükə tədqiqatçıları şəbəkədə yeni zəiflikləri aşkarlayır, ictimaiyyəti kiber təhlükəsinin əhəmiyyəti haqqında maarifləndirir və açıq mənbə alətlərini gücləndirir. Bu maarifləndirmə məsələsini vurğulamaq istəyirəm ki, bizim ölkəmizdə də hələ ki, yəni hər kəsin bunun barədə məlumatı yoxdur və maarifləndirmə məsələləri də çox geniş vüsət almalıdır ki, gələcəkdə hər bir istifadəçinin də sistemə olan necə deyərlər,
sistemə olan, yəni hər istifadəçidən sistemə təhdidin daxil olmasının qarşısını ala bilək. Biz indi kiber təhlükənin əsas anlayışlarından danışacağıq. Nədir kiber təhlükənin əsas tip? Oy, bir saniyə. Deməli, kiber təhlükənin tiplərindən danışacağıq. Mən burada bəzi terminləri tərcümə elədim, amma ingilis dilində də yazmaq qərarına gəldim. Çünki sonradan siz bu məlumatı daha geniş araşdırmaq istəsəz, bu terminlər sizə lazım olacaq. Ümumiyyətlə, kiber təhlükə haqqında çox böyük terminlər var. Onların araşdırılması üçün, ümumiyyətlə, kiber təhlükənin yaradılması üçün müxtəlif növ təşkilatlar var, abbreviaturalar və s. Bugünkü webinarda biz əsas məsələlərə toxunacağıq. Belə ki, ən əsas cyber attack, yəni kiber hücum deyilir. Nə deməkdir kiber hücum? İnformasiya sistemi resurslarını və ya məlumatın özünü toplamaq, pozmaq, inkar etmək və ya məhv etməyə cəhd edən zərərli bir hərəkətdir. Kiber insident, informasiya aktivinin bütövlüyünü, məxfiliyini və ya mövcudluğunu pozan təhlükəsizlik hadisəsidir. Təhlükəsizliyin pozulması, ötürülən, saxlanılan və ya başqa şəkildə emal edilən qorunan məlumatların təsadüfən və ya qeyri-qanuni məhv edilməsinə, itirilməsinə, dəyişdirilməsinə, icazəsiz açıqlanmasına və ya əldə edilməsinə səbəb olunan təhlükəsizliyin pozulmasıdır. Açıqlama nədir? Təbii ki, kiber açıqlamadan söhbət gedir. Məxfi məlumatların icazəsiz tərəfə ifşa olunmasıdır. Bunlar yəni kiber təhlükənin növləridir. Burada isə biz kiber təhlükəsizlik təhdidlərinin növlərindən danışacağıq. Bunlar nə kimi olur və necə sistemə hücum, kiber hücum təşkil olunur? Bunlardan ən geniş yayılmışı phishingdir. Phishing nüfuzlu mənbələrdən gələn elektron poçtlara bənzəyən saxta elektron poçtların göndərilməsidir. Məqsəd kredit kartı nömrələri və ya digər giriş məlumatlarını oğurlamaqdır. Kiber hücumun ən çox yayılmış növüdür. Zərərli elektron poçtları süzgəcdən keçirən texnologiya vasitəsilə şəbəkəni qorumağa kömək etmək olar. Ransomware. Bunun adını mən tərcümə eləmədim, çünki ümumiyyətlə ransom sözü yəqin ki, bilirsiniz, fidyə, girov deməkdir. Deməli, burada təhdid nədən ibarətdir? Belə bir kiçik zərərli proqramdır, onu sistemə daxil edirlər. Lakin niyə görə sırf bu adı veriblər bu təhdidə? Çünki bu təhdid vasitəsilə sistemə daxil olub, məlumatları, kiber cinayətlər məlumatları oğurlayırlar və yaxud özlərində saxlayırlar və o məlumatların geri qaytarılması üçün və yaxud hər hansı bir sistemə vurduqları ziyanı yerindən bərpa etmək üçün onlar müəyyən mənada pul və yaxud fidyə, girov istəyirlər istifadəçidən. Ona görə sırf buna bu ad verilmişdir. Digər bir təhdid isə malware-dir, yəni zərərli bir proqramdır. Bunlara müxtəlif virusları misal göstərmək olar. İcazəsiz giriş əldə etmək və ya kompüterə zərər vurmaq üçün nəzərdə tutulmuş proqram təminatının növüdür. Bir də var sosial mühəndislik. Bu nə cür təhdiddir? Sosial mühəndislik sizi aldatmaq, həssas məlumatları aşkara çıxarmaq üçün istifadə edilən bir taktikadır. Bu zaman kiber cinayətkarlar bunun əvəzində də sizdən pul ödənişi və yaxud məxfi məlumatlarınızı giriş əldə edə bilərlər. Sosial mühəndislik yuxarıda sadalanan təhdidlərdən hər hansı biri ilə birləşdirilə bilər. Məsələn, sizə hər hansı bir elektron poçt göndərilə bilər və yaxud hər hansı bir link göndərilə bilər ki, onun vasitəsilə sizin kompüterinizə və yaxud hər hansı bir verilənlər bazasına datalarınızı daxil ola bilərlər. Kiber təhlükəsizlikdə digər əsas anlayışlar var. Bunlar da əsas cinayətkarlardır. Kimdir bu kiber cinayətkarlar? Onlar həm müəssisə və yaxud hər hansı bir şəxs, və yaxud qruplaşma, və yaxud təşkilat ola bilərlər ki, onlar kiber məkandan zərərli fəaliyyətlərə dəstək üçün istifadə etmək istəyənlərdir. Məqsəd burada nədir və kimlərdir? Məqsəd hücumlara məruz qalan hər hansı bir şəxs, qrup və yaxud təşkilatdır. Alətlər və texnikalar. Cinayətkarların öz bədxah əməllərini yerinə yetirmək üçün istifadə etdikləri alətlərdir. Təsir isə kiber hücumun maddi və qeyri-maddi təsirləridir.
İndi isə gəlin biraz statistikalarla tanış olaq. Deməli, birinci statistikada ən çox kiber hücuma məruz qalmış ölkələri görə bilərik. Bu statistika 2006-cı ildən 2020-ci ilə qədər olan müddəti əhatə edir. Və buradan görərsiniz ki, siyahıya başçılıq edir Amerika Birləşmiş Ştatları. 156 əhəmiyyətli kiber hücum olmuşdur həmin ölkədə. Bir şey də qeyd etmək lazımdır ki, bunlar qeydə alına bilən kiber hücumlardır. Elə təhlükələr, hücumlar var ki, onları qeydə almaq belə çətindir. Və bu statistika qeydə alınan əhəmiyyətli dərəcədə təsiri olan kiber hücumlar göstərilmişdir. Ən son yerdə isə Şimali Koreya Respublikasıdır. O da 5 ədəd cəmi kiber hücuma məruz qalmışdır. Bu 14 il ərzində. Ümumiyyətlə, kiber təhlükələr, kiber hücumlar müxtəlif sənaye sahəsini əhatə edir və bu sənaye sahələri illər keçdikcə dəyişilə bilir. Belə ki, əgər biz baxsaq 2010-cu ilin statistikasına, orada görərik ki, energetika sənayesi orada elə də böyük bir faiz göstəricisinə malik deyil. Lakin sonraki statistikalara, sonraki illərin məlumatlarına baxdıqda görərik ki, zaman keçdikcə energetika sənayesi demək olar ki, ən populyarlarından olmağa başlayır. 2020-ci ilin statistikasına əsasən enerji sənayesi 11,1%-dən bu siyahıda üçüncüdür. Birinci yerdə maliyyə və sığorta, ikinci yerdə istehsalat sahələri və energetika sənayesindən sonra digər sahələr davam etməyə başlayır. Və ümumiyyətlə, energetika sənayesinə olan bu qədər maraq insanların enerji asılılığından irəli gəlir. Yəni, nə qədər ki, insanlar hansı sənayedən daha çox asılıdırlarsa, həmin sənayelər daha çox kiber cinayetkarların diqqətini cəlb etməyə başlayır. Və get-gedə sistemə olan, belə deyək, həmçinin bərpa olunan enerji mənbələrinin inteqrasiyası və onların avtomatika sistemlərinin, rəqəmsallaşma və s. bu kimi problemlər enerji sferasını daha çox kiber hücumlar üçün daha cəlbedici edir. Böyük məlumat bazarının belə bir statistikası var ki, dataların, yəni verilənlər bazasının ümumiyyətlə, dünyada məlumatların və verilənlərin artması get-gedə davam edir və 2011-ci ildən 2027-ci ilə qədər olan proqnozda milyard Amerika Birləşmiş Ştatları dolları ilə siz statistikanı görə bilərsiniz burada. Deməli, proqnozu əsasən 2027-ci ildə böyük məlumat bazarı həcminin dünya üzrə gəliri 103 milyard ABŞ dollarına bərabər olacaq. Yəni, bu, ümumiyyətlə, məlumat bazarının hansı dəyərdə olması, həmin məlumatların pozulması effektini, belə deyək, daha da, yəni o hücumların daha da əhəmiyyətliyini göstərir ki, əgər hücumlar olarsa, bu, qlobal dünya iqtisadiyyatına nə dərəcədə zərər vura bilər. Ümumiyyətlə, kiber hücumları həyata keçirmək üçün kiber cinayetkarlarda hər hansı bir motivasiya olmalıdır. Yəni, mən bayaq qeyd elədim, sənaye növlərinə görə bunlar nə qədər ki, insanlar nədən asılıdırlarsa, o daha çox motivasiya edir kiber cinayetkarları. Və burada bu slaytda siz bir statistika görə bilərsiniz ki, kiber hücumlar üçün motivasiya mənbəyi nədir ən çox? Bu statistikanın ən yenisini mən 2018-ci il üçün tapdım. Amma yəni, son 5 ildə demək olar ki, eyni dərəcədə qalmaqdadır bu statistika. Deməli, 2018-ci ildə ən çox törədilən kiber cinayətlərin, kiber hücumların motivasiyası olmuşdur sadəcə kiber cinayət. Nədir bu kiber cinayət? Bayaq qeyd etdiyimiz kimi müxtəlif məqsədlər daşıya bilər. Əsas da fidyə almaq, girov, pul almaq məqsədi daşıyır və ona görə də sənaye müəssisələrinə ziyan vurmuş olurlar. Digər ikinci yerdə isə 12,5% göstərici ilə kiber şpiyonluqdur. Bu da bayaq qeyd etdiyimiz səbəbdən sırf məxfi məlumatların əldə edilməsi
Şpiyonluq və şantaj burada çox böyük rol oynayır. Hər hansı bir sənaye müəssisəsinin gizli məlumatlarını oğurlayıb, onları şantaj edirlər ki, yəni icazəsiz tərəfə bu məlumatların aşkarlanmasına görə onlardan yenə də təbii ki, hər hansı bir məbləğdə pul və yaxud öz, necə deyərlər, maraqlarını irəli sürürlər. Digəri isə kiber müharibədir. Bunlar daha çox müharibə dönəmində olan ölkələrə aid edilir. Yəni, bildiyiniz kimi hal-hazırda Rusiya-Ukrayna müharibəsini də buna misal göstərmək olar ki, yəni müharibələr təkcə silahlarla, yəni gördüyümüz silahlarla, hərbi sursatlarla olmur. Həmçinin kiber məkanda da onlar bir-birinə, ölkələr bir-birlərinə hücum etməyi bacarırlar. Bunun faizi isə, bu göstərici isə 2,1% 2,1% göstəricisindədir. Digəri isə haktivizmdir. Orada isə maraq ola bilər, hər hansı bir sosial və yaxud siyasi maraq ucbatından kiber hücumların olmasıdır. Onun göstəricisi isə ən kiçik 1% olaraq göstərilir. Deməli, bu slaytda biz kiber cinayətlərin ümumi dəyərini görə bilərik. Məncə bu ən maraqlı slaydımızdır bizim. 2020-ci ildə siz baxsanız, kiber cinayətlərin ümumi dəyəri təqribən 1 trilyona bərabər olub. 945 milyard Amerika Birləşmiş Ştatları doları. Kiber cinayətkarlıq qlobal iqtisadiyyata təqribən 1 trilyona başa gəlib və 2018-ci ildə proqnozlaşdırılandan 50% çoxdur. Həmçinin bu qlobal ümumdaxili məhsulun 1%-dən çoxunu təşkil edir. 2020-ci ildə məlumatların pozulmasının orta dəyəri 3,86 milyon dollar təşkil edib. 2021-ci ildə isə 4,24 milyon dollar olub. 1 və 10 milyon arası məlumat pozuntusu orta hesabla 50 milyon dollara başa gəlir və 50 milyon qeydin pozulması isə 392 milyon dollara başa gəlir. Yəni, bu saytdan demək olar ki, başa düşmək olar nəyə görə hal-hazırda kiber təhlükəsizlik bütün sənaye müəssisələri üçün, ümumiyyətlə, bütün infrastruktur və strateji obyektlər üçün nəyə görə əhəmiyyət kəsb edir. İndi isə gəlin energetika sənayesində olan bir sıra kiber cinayətlərdən danışaq və onların nəticələrinə, təsirlərinə baxaq ki, məsələnin niyə görə aktual olduğunu anlayaq. Ümumiyyətlə, mən bir şey qeyd edim ki, mən sırf energetika sənayesində mütəxəssis olduğumdan məsələyə energetika baxımından baxıram. Yəni, IT sferasında çalışan iştirakçılarımız varsa, sonradan yəni webinarın sonunda bizə müzakirədə bizə qoşula bilərsiniz, əgər nəsə bir sualınız olsa. Deməli, bu üç ən məşhur kiber hücumdan mən danışacağım sizə energetika sənayesində olan. Bunlardan ən birincisi kolonial boru kəməridir. Bu boru kəməri Amerika Birləşmiş Ştatlarında yerləşir və şərq sahilinin yanacaq ehtiyacının təqribən 45%-ni təmin edir. Yəni, yanacaq boru kəməridir. Və 2021-ci ilin may ayında həmin boru kəmərinə ransomware hücumu olmuşdur. Nədir bu ransomware? Yəni, şəbəkənin boru kəmərini idarə edən IT şəbəkəsini şəbəkəsinə hücum etmişlər və bunun nəticəsində hücumu təyin edən kimi, yəni sistem bu hücumu görən kimi borunun fəaliyyətini dayandırmışdır ki, bu hücum və bu təhdid şəbəkənin tam əhatə etməsin və nə qədər kiçik bir hissəni əhatə etsə, təbii ki, onu aradan qaldırmaq da asan olur və bu baxımından sırf bu təhlükənin sistemdə yayılmasının qarşısını almaq üçün may ayının 6-sında olmuşdur bu kiber hücum. Həmin vaxtdan 5 gün müddətində həmin boru kəmini shutdown etmişlər. Yəni, fəaliyyətini dayandırmışdılar. Deməli, boru kəməri çox böyük strateji əhəmiyyətə malikdir. Deməli, Texasdan New York-a qədər bir gecədə yanacaq çatışmazlığı yaranıb və bu hücumu Dark Side adlanan bir təşkilat üzərinə götürüb. Necə ki, biz normalda bilirik ki, hər hansı bir terror baş verərsə ölkədə,
onda hər hansı bir terror təşkilatı onun məsuliyyəti üzərinə götürür. Burada da elədir. Yəni kiber hücum baş verərsə, bunu hər hansı bir kiber cinayətkar təşkilat üzərinə götürür və həmin təşkilat da burada dark side olmuşdur. Onlar demişlər ki, biz sizin deməli xeyli sayda gigabaytlarla ölçülür bu məlumatlar təbii ki. Məlumatlarınızı oğramışıq və bu məlumatların onlara verilməsi, geri qaytarılması üçün onlar 4,4 milyon dollar dəyərində fidyə ödənilməsini tələb etmişdir və bu fidyəni həmin vaxtı Bitcoin vasitəsilə istəmişdilər. Nəyə görə Bitcoin? Çünki kiber cinayətkarlar ilə hesab edirlər ki, Bitcoinlar yəni təqib edilə bilməyən bir ödəniş üsuludur. Lakin səhv düşünürlər. Deməli 75 Bitcoin o zaman istəmişdilər Amerika hökumətindən və həmin vaxtı da 75 Bitcoin, bilirsiniz ki, Bitcoin dəyəri ümumiyyətlə hər gün dəyişilən bir necə deyərlər, sistemdir və yaxud kriptovalyutadır. Deməli, həmin vaxtı 75 Bitcoin 4,4 milyon dəyərində olunmuş. Lakin sonradan Federal Tədqiqatlar Bürosunun apardığı əməliyyat nəticəsində onların elektron pul kisəsi aşkarlanmış və ödənilən 75 Bitcoin-dan 64-ünü geri qaytarmağı bacarmışdır Amerika hökuməti. Lakin həmin vaxtı artıq bu Bitcoin-in dəyəri 2 milyona bərabər idi. Yəni, istənilən halda Amerika hökuməti müəyyən məbləğdə pul itirdi. Və bir də onun əsas məsələni qeyd etmək lazımdır ki, yəni belə olan tədbirdə bu ransomware hücumlarında kiber cinayətlər düzdür. Cinayətkarlar onlar müəyyən məbləğ ödənilməsini tələb edirlər. Lakin bu demək deyil ki, siz o məbləği ödədikdən sonra onlar sizə fəaliyyəti yenidən bərpa etmək üçün software və yaxud hər hansı bir proqram təminatını verəcəklər. Bu çox riskli bir şeydir. Yəni onlar təbii ki, onu verməyə də bilərlər. Digər bir məsələ isə, digər bir kiber cinayət isə Volio Asa şirkətində olmuşdur. Bu, Norveçin şirkətidir və onlar bütün Avropaya energetika sənayesində texnologiyalar, applicationlar, müxtəlif tətbiqlər, yəni tətbiqlərlə təmin edirlər. Deməli, Norveç bu şirkət Ryuk Ransomware tərəfindən hədəfə alınmışdır və maraqlısı odur ki, həmin vaxtı yalnız hücumu edən kiber cinayətkarlar faylları və verilənlər bazalarını şifrələmişdilər və şirkət həmin vaxtı istifadə edə bilmirdi öz verilənlər bazasından və bu şirkət həmin dönəmlərdə Norveçin 200-ə yaxın əyalətinin su və kanalizasiya təsərrüfatını idarə edən bir tətbiq təmin etmişdir və həmin tətbiqi kiber hücuma almışdılar. Nəticədə, yəni kiber cinayətin miqyası çox böyük olduğuna görə bu kiber hücum çox necə deyərlər, zirvədə sayılmış olur. Belə ki, Norveçin 200 əyalətində bir neçə gün ərzində su və kanalizasiya təsərrüfatı tamamilə işini dayandırmışdır. Ümumiyyətlə 200 əyalət isə Norveçin 85%-ni əhatə etmişdir. Bu cinayəti aradan qaldırmaq üçünsə müxtəlif dərhal müxtəlif kiber təhlükəsizlik şirkətlərini cəlb etmişdilər və onlar bu cinayətin öhdəsindən özləri gəlmişdilər və maraqlısı odur ki, kiber hücumu edən cinayətkarlar öz necə deyərlər fidyə tələbini onlara text faylı vasitəsilə göndərmişdilər ki, text faylı açsınlar və orada məbləği görsünlər. Lakin təbii ki, mütəxəssislər cəlb olunduğu üçün onlar bu text faylı açmadılar. Çünki düşünürdülər ki, yenidən bu təhdid daha da onların sistemində böyüyəcək miqyası və ona görə həmin text faylı açmadan özləri sistemi bərpa etməyə bacarmışdılar. Yəni, belə olan tədbirdə kiber cinayətkarlar artıq bu hücumdan heç bir şey əldə edə bilməmişdilər. Yalnız ziyanın miqyası Norveçin 85%-ni əhatə etmişdir ki, əhalinin bir neçə gün su təsərrüfatı və kanalizasiya sistemi işləməmişdir. Burada isə Koppel və Elektrobas
Deməli, kiber hücumundan mən danışacağım. Bu iki fərqli kiber hücumdur, lakin eyni vaxtda olduğuna görə bunların adları eyni çəkilir bütün sistemdə, bütün ümumiyyətlə məlumat bazarında. Deməli, bunu da DarkSide yerinə yetirmişdir, həmin kiber cinayətkarlar etmişdir. Bu şirkətlər dövlətə məxsus Braziliyanın kommunal şirkətləridir. Kommunal necə? Ən böyük enerji, elektrik enerjisi təchizatçılarıdır. Copel Braziliyanın, Electrobras isə ümumiyyətlə Latin Amerikanın ən böyük elektrik enerjisi provideridir. Və sırf onların sisteminə olan kiber hücum nəticəsində 1000 gigabayt, 1000 gigalarla məlumat sistemindən oğurlanmışdır. Lakin burada da yenidən mütəxəssislər sistemi bərpa etməyi bacardılar. Lakin miqyas böyük olduğuna görə, deməli, kiber hücumun miqyası yenə də bu ilk üçlükdədir enerji sənayesində baş verən kiber hücumlar arasında. Çünki həmin bu iki enerji provideri milli əlaqə sistemindən ayrılmışdır ki, ümumilikdə həmin bu kiber hücum bütöv Latin Amerikasını əhatə etməsin. Ona görə də yenə də əhalinin gündəlik fəaliyyəti pozulduğuna görə və bir neçə gün elektrik enerjisi təminatından ayrıldıqlarına görə bu energetika sənayesində baş vermiş ən böyük hücumlardan, kiber hücumlardan biri sayılır. İndi sizə Aurora eksperimentindən danışmaq istəyirəm. Ümumiyyətlə, kiber hücumlar həm bərpa olunan enerji mənbələrində, həm də bərpa olunan enerji mənbələri ilə işləyən stansiyalarda daha doğrusu və həm də ənənəvi elektrik stansiyalarında olur. Bu eksperiment bir qədər köhnə, necə deyərlər, 15 ilin eksperimentidir. 2007-ci ildə Amerika Birləşmiş Ştatlarında Idaho Milli Laboratoriyası vasitəsilə həyata keçirilmişdir. Deməli, onlar istəyirdilər, baxsınlar ki, ənənəvi elektrik stansiyalarına hər hansı bir kiber hücum təşkil olunarsa, onun miqyası və təsiri nə qədər güclü ola bilər. Bunun üçün onlar bir Aurora istehsalı olan, Aurora generator istehsal edən bir müəssisədir və Amerikada həmin dönəmlərdə elektrik stansiyalarında çalışan generatorların əksəriyyəti Aurora brendindən olmuşdur və bu baxımından onlar 2,25 megavat gücündə olan bir generatoru alıb stansiyada digər generatorlarla sinxron işə qoşurlar və istəyirlər baxsınlar ki, generatorlardan biri sinxron işləyən zaman onun elektrik açarını sürətlə açıb bağlasalar məsafədən, yəni hər hansı bir proqram təminatı vasitəsilə sistemdə nə baş verər? Deməli, bu generatoru, 2,25 megavat gücündə olan generatoru sistemə sinxron qoşurlar. Sistemə dərkən digər generatorlarla sinxron işə qoşmuş olurlar və başlayırlar məsafədən proqram təminatı vasitəsilə generatorun elektrik açarını sürətlə açıb bağlamağa. Ümumiyyətlə, bu prosesi sinxron hərəkətdə olan, sinxron işləməkdə olan generatorun birdən-birə açılıb bağlamasını bir hadisə ilə müqayisə edirlər ki, elə bilin ki, siz sürətli avtomobil yolunda gedirsiniz və birdən-birə avtomobili geri çəkməyə, yəni geri hərəkətə getməyə məcbur edirsiniz. Bu o deməkdir ki, həmin vaxtı elektrik maşınının bütün mexaniki hissələri çox böyük momentlərə, anormal momentlərə məruz qalır və onun mexaniki hissələri sıradan çıxmış olur. Bu zaman onlar, deməli, 3 dəqiqə ərzində aparıblar bu eksperimenti. Çünki tədqiqat apara, generatorun vəziyyətini tədqiq edə aparıblar. Amma ümumilikdə kiber hücum olarsa, bu proses 1 dəqiqə çəkə bilər. Deməli, 3 dəqiqə ərzində baxıblar ki, generator tamamilə sıradan çıxmış olur və o bütün mexaniki hissələri, dolaqları və s. yanır. Yəni, generator tamamilə yararsız vəziyyətə düşmüş olur. Buna Aurora zəifliyi adında bir ad vermişlər. Belə bir termin var. Siz istəsəz sonradan bunu araşdıra bilərsiniz. Həddən artıq gözəl bir eksperimentdir. Deməli, bu zəiflik nəyə görə? Bu zəiflik kiber təhlükə yaradır, yəni çox əhəmiyyətli dərəcədə. Çünki
Qeyd etdiyim kimi, bütün əksəriyyət elektrik stansiyalarında bu model generatordan istifadə olunur və bir model, əgər hər hansı bir generator elektrik stansiyasında sıradan çıxarsa, onun bərpası həddən artıq çox vaxt aparır. Yəni, araşdırmalar aparıblar, görüblər ki, bir yeni generatorun alınması Çindən alırlarmış onlar bu generatorları. Yeni generatorun alınması 6 aya qədər vaxt apara bilər və digər generatorlarda sinxron işlədikləri üçün, parametrləri eyni olduğu üçün, onların şəbəkəyə qoşulması eyni olduğu üçün bir generatorda təhlükə yaranarsa, bu digər generatorlara da təsir göstərə bilər. Yəni, digər generatorlarda artıq zəif hesab olunur kiber təhlükəsi baxımından və istənilən an onlara da hücum olunub, bütün şəbəkə yəni sıradan çıxarıla bilər. Ümumiyyətlə, bu zəiflik xüsusilə narahat doğurur, çünki şəbəkə avadanlığın əksəriyyəti modbas və təhlükəsizliyi nəzərə alınmadan hazırlanmış digər köhnə rabitə protokollardan istifadəni dəstəkləyirdi. Beləliklə, onlar autentifikasiya, məxfili və ya replay qorunmasını dəstəkləmirdilər. Bu deməkdir ki, cihazla əlaqə saxlaya bilən istənilən kiber cinayətkar onu idarə edə və ya onu məhv etmək üçün Aurora zəifliyindən istifadə edə bilər. Deməli, burada həmin videonu yerləşdirmişik ki, generatoru 3 dəqiqə ərzində elektrik açarını açıb bağlayarkən o nə vəziyyətə düşür və indi siz onu görəcəksiniz. Bəli, gördünüz ki, bir generator 3 dəqiqə ərzində nə kimi yararsız hala düşə bilirmiş. İndi isə bərpa olunan enerji mənbələrindən istifadə edən elektrik stansiyalarında bu təhlükələr necə yarana bilər, ondan danışaq. Deməli, mən əsasən burada paylanmış enerji mənbələrində olan təhlükədən danışacağım. Nəyə görə sırf bunu seçdim? Çünki hal-hazırda bütün smart, bilirsiniz ki, kəndlər, smart şəhərlər, smart evlər, hamısı bu texnologiya əsasında işləyir. Deməli, nədir bu paylanmış enerji mənbələri? Şəkildən də görürsünüz ki, evlərin üzərində quraşdırılmış panellər, onların yaxınlığında quraşdırılmış külək turbinləri, hamısı şəbəkə ilə birbaşa əlaqədardırlar. Və bu sistem hər biri yüzlərlə evdən burada söhbət gedir. Burada elektrik maşınlarının həmçinin şarj aparatları və s. Bunlar hamısı bu bərpa olunan enerji mənbələrinin paylanmasını göstərir. Deməli, bunlar şəbəkəyə qoşulur, lakin bu sistem hər biri, bu sistem ümumiyyətlə virtual power plant deyirlər. Yəni, virtual elektrik stansiyası tərəfindən idarə olunur. Bu, elə bir şəbəkədir ki, bütün istehsalçıları və istehlakçıları idarə edir. Məsələn, elə fikirləşin ki, sizin evinizin üstündə günəş paneli quraşdırılmışdır və yaxınlığında da külək turbini quraşdırmışsınız. Siz özünüzə, özün evinizdə lazım olan tələbatı ödəmək üçün bu günəş batareyasından istifadə edirsiniz. Lakin sonradan sizin əgər tələbatınız yoxdursa, amma günəş paneliniz elektrik enerjisi istehsal edirsə, onu şəbəkəyə ötürür. Və virtual power plant, virtual elektrik stansiyası vasitəsilə o digər tələbatı olan bir evə ötürülür.
Yani beləliklə bütün sistem idarə olunur. Bu sistemin də idarə olunması, hamısı avtomatika, sensorlar, müxtəlif proqram təminatları vasitəsilə yerinə yetirildiyindən birbaşa kiber hücumlara, necə deyərlər, təhdidlərə şərait yaratmış olur. Çünki yüzlərlə istifadəçi var sistemdə, yüzlərlə cihaz var və bunların hamısının idarə olunması datalar əsasında, verilənlər bazası əsasında yerinə yetirilir. Deməli, bu hücumların qarşısını almaq üçün nə kimi üsullardan istifadə olunur? Burada mən bir neçə model göstərəcəm sizə. Deməli, ümumiyyətlə, virtual elektrik stansiyası istehsalçılardan, istehlakçılardan, çünki bir istehsalçı həm də istehlakçıdır. Yəni, o, məsələn, bizim evimizin üstündə günəş paneli varsa, biz həm elektrik enerjisini istehsal edirik və həm də onu istehlak edirik. Cloud-dan, yəni buluddan ibarətdir verilənlərin saxlanılması üçün. Elektrik stansiya operatorlarından ibarətdir və kənar qatdan ibarətdir. Sırf burada bu göstərəcəyim modellər bir kənar qat deyilən bir strukturdan ibarətdir. Nədir bu kənar qatın rolu? Sırf ona görə ediblər ki, istehlakçı və burada şəkildə görürsünüz yəqin ki, prosumer və consumer deyirlər, yəni həm istehsalçı, həm istehlakçı. Onlar virtual elektrik stansiyası ilə birbaşa bağlı olmasınlar deyə bu kənar qatı əmələ gətiriblər ki, həmin kənar qat vasitəsilə kiber təhlükələrin qarşısını ala bilsinlər. Deməli, bu birinci gördüyümüz variantda bu elə bir modeldir ki, sırf istifadəçiyə, yəni user-a əsaslanmış bir təhlükəsizlik modelidir. Belə olan tədqiqdə müxtəlif şəxslərin, yəni sistemə aidiyyəti olmayan şəxslərin şəbəkəyə daxil olması üçün bir qat yerləşdirirlər. Həmən qat isə etibarlı bir domaindir. Bunun vasitəsilə istifadəçilərin istənilən domaindən istifadə etməklə sistemə girişinin qarşısını almış olurlar. Çünki istifadəçilərin hər biri, yəni onların ümumiyyətlə IT bilikləri olmaya bilər, onlar ümumiyyətlə sistemi bilməyə bilərlər və lakin onların hər birinin evlərində idarə etmə paneli olduğuna görə onlar bu panelə giriş üçün xüsusi istifadə edən kodlarından yararlanırlar və onlar istənilən domeyndən istifadə etməsinlər deyə ortaya bir, necə deyərlər, vasitəçi etibarlı bir domain yerləşdirirlər. Bunda da istənilən başqa bir istifadəçinin şəbəkəyə qoşulmasının qarşısını alırlar. Digər model isə cihaza əsaslanmış təhlükəsizlik modelidir. Burada isə sistemdə olan hər bir cihazı müəyyənləşdirirlər ki, yəni bizim virtual elektrik stansiyamıza istənilən cihaz qoşula bilməsin. Sırf şəbəkə hansı cihazlardan ibarətdirsə, yalnız o cihazlar şəbəkəyə qoşulub açıla bilsin. Bu modeldə isə bizim kənar qatımız filtr rolunu oynayır. Belə ki, istifadəçilərin qoşulması zamanı və yaxud istehsalçı avadanlıqların qoşulması zamanı onlardan gələn dataların hər biri filtrdən keçdikdən sonra virtual elektrik stansiyasına ötürülür. Yəni, onlardan gələn məlumatların hər biri yoxlanılmamış ötürülmür elektrik stansiyasına, operatorlara və emal olunmur orada. Bu da bir kiber təhlükənin qarşısını almaq üçün modeldir. Digər model isə təhdidlərin aşkarlanma modelidir. Bu model üçün də müxtəlif, deməli, necə deyərlər, alqoritmlər, həmin bu kənar qatda müxtəlif alqoritmlər, prosedurlar və prosedurlar yerləşdirilir ki, yəni istifadəçilərdən və yaxud istehlakçılardan gələn məlumatlar müəyyən alqoritmlərdən keçdikdən sonra yalnız virtual elektrik stansiyasına və operatorlara ötürülə bilir. Digər bir model isə virtual immun sistemi adlanır. Niyə görə belə adlandırılır? Çünki həmin bu qatda müxtəlif analizatorlar yerləşdirilir ki, həmin analizatorlar vasitəsilə sizdən gələn məlumatların hər biri yoxlanır və ondan sonra elektrik stansiyasına yönəldilmiş olur operatorlara emal üçün. Bu model isə gördüyünüz kimi qarşılıqlı əlaqə əsasında
formalaşıb. Deməli, bu nədir? Məxfiliyin qorunması modelidir. Məsələn, əgər siz hər hansı bir istifadəçisinizsə və sistemə giriş tələb edirsinizsə, sizdən gələn sorğu elektrik, deməli, virtual elektrik stansiya operatorlarına yönləndirilir və onlar sizə geri dönüş edib hər hansı bir kod ilə və yaxud avtorizasiya kodu və yaxud autentifikasiya vasitəsilə sizin sorğunuzu cavablayırlar və sistemə girişinizi təmin edirlər. Bunlar ona görə edilir ki, sistemə kənar şəxslər və yaxud kənar cihazlar qoşulmağı bacarmasınlar. Yəni, bunlar ümumiyyətlə bərpa olunan enerji mənbələri ilə çalışan paylanmış enerji mənbələri sistemində olanlardır. Digər məsələlər də var, məsələn, hibrid elektrik stansiyaları və yaxud mikrogridlər və s. Ümumiyyətlə, texnologiya çoxdur. Burada mən ən aktual olan modelləri göstərmə qərarına gəldim. Kiber cinayətə ən çox və ən az hazır olan ölkələr var. Deməli, burada onların indeksini görürsünüz. Ən çox, ən yaxşı hazır olan ölkələr içərisində Singapur və Amerika Birləşmiş Ştatlarıdır. Gördüyünüz kimi onların indeksi ən yuxarıdır. Ən pis hazır olan ölkələr arasında isə Ekvador, Pakistan, Vyetnam və s. bu siyahıya başçılıq edirlər. Ümumiyyətlə, iki cür indeks var. Bu, əvvəlki slaytda gördüyümüz hazır olma indeksi və məruz qalma indeksi. Bunlar bir-birinin əksidir. Çünki görürsünüz ki, deməli, burada daha az olan indeks daha yaxşı göstəricidir. Amma digərində daha çox olan indeks daha yaxşı göstərici sayılırdı. Çünki bir-birinə ziddiyyət olan məqamlardır bunlar. Qlobal kiber təhlükəsizliyə məruz qalma indeksi deyilən bir indeks var və həmin indeksin 2020-ci il statistikasına əsasən Finlandiya ən yaxşı ölkədir kiber təhlükəsizlik baxımından. Yəni, onlar ən az kiber hücumlara məruz qalmış ölkələrdir və təhlükəsizliyi maksimal həddədir. İndi isə gəlin baxaq ki, Azərbaycanda necədir bu vəziyyət? Təbii ki, digər ölkələr kimi Azərbaycan da kiber hücumlara məruz qalmışdır və bunun üçün Cenevre laboratoriyasının apardığı araşdırma var sırf Azərbaycan üçün. Sonradan əgər maraqlı olsa, məqalə ingilis dilindədir, mən onu sizinlə paylaşa bilərəm. Onlar bu barədə məqalə hazırlamışlar, yəni Azərbaycanda kiber təhlükəsizlikdə olan vəziyyət və onlar qeyd etmişlər ki, 2019-cu ilin ikinci yarısında Azərbaycanda 7500 müxtəlif malware tipli kiber hücumlar olmuşdur və 388 min kiber hücum olmuşdur ki, onların qarşısı Kaspersky antivirus vasitəsilə aradan qaldırılmışdır. Ümumiyyətlə, bu məqalə çox maraqlıdır. Sonradan mən onu resurs kimi sizinlə paylaşa bilərəm bu webinarın əlavə materialı olaraq. Ümumiyyətlə, Azərbaycan da digər ölkələr kimi müxtəlif reytinglərə daxildir və burada Beynəlxalq Telekommunikasiya İttifaqı Qlobal Kiber Təhlükəsizlik İndeksini dərc edərkən 2020-ci ildə qeyd ediblər ki, Azərbaycan digər illərə nəzərən reytingini 15 pillə yüksəltmişdir və dünya üzrə 40-cı yerdə qərarlaşdırmışdır. Ölkəmiz ümumilikdə 89-dan %31 bal toplamışdır. Ümumiyyətlə, qlobal kiber təhlükəsizlik indeksini müəyyən edilməsi üçün müvafiq məlumatların toplanması 2014-cü ildən həyata keçirilir və bu məlumatlar toplanarkən kiber təhlükəsizlik səviyyəsini qiymətləndirmək üçün 5 əsas götürülür və bunları görə bilərsiniz burada. Deməli, burada birinci hüquqi tədbirlərdir. Kiber təhlükəsizliyinin artırılması üçün hüquqi tədbirlər, texniki tədbirlər, təşkilati tədbirlər, bacarıqların inkişafı, yəni müxtəlif standartların hazırlanması, insan resurslarının inkişafı və mütəxəssislərin sertifikatlaşdırılması, kooperativ tədbirlər, buraya idarələr arası dövlət və beynəlxalq tədbirlər daxildir ki, müxtəlif ölkələrlə əməkdaşlıq edib, ölkələr öz kiber təhlükəsizlik
indeksini artırmağı bacarmalıdırlar. Deməli, qlobal təhlükəsizlik indeksinin hesabatında deyilir ki, Azərbaycan MDB ölkələri arasında Rusiya və Qazaxıstandan sonra üçüncü yerdədir. Yəni, bu 2020-ci ilin statistikasıdır. Hal-hazırda geosiyasi vəziyyətlə əlaqədar olaraq dəyişilə bilər. Təəssüf ki, hələ ki yeni 2022-ci ilin statistikası olmadığı üçün mən sırf bu məlumatı sizinlə paylaşdım. Həmçinin Azərbaycanda bildiyiniz kimi aprel ayında yeni ictimai birlik yaranmışdır. Bu birlik Rahid Ələkbərliyin idarə heyətinin sədrliyi altında Azərbaycan Kiber Təhlükəsizlik Təşkilatı Assosiasiyası adlanır. Assosiasiya kiber təhlükəsizlik sayəsində elmi-texniki nailiyyətlərin tədbiqinə, bu istiqamətdə maarifləndirmə və məlumatlandırma işlərinin həyata keçirilməsinə dəstək verəcəkdir. Milli maraqların təbliğat və dezinformasiya fəaliyyətindən qorunmasına çalışacaq, bu mübarizədə müvafiq təklifləri verəcək, görülən işləri əlaqələndirəcəkdir. Bu da bir addımdır, belə deyək, Azərbaycanın kiber təhlükəsizlik məkanının gücləndirilməsinə. Və ümumiyyətlə, biz nə edə bilərik ki, kiber təhlükəsizliyi daha da indeksimizi artıra bilək? Belə ki, Dünya İqtisadi Forumunun neft və qaz icmasında kiber dayanıqlığı gücləndirməyə kömək etmək üçün neft və qaz sənayesindən 60-dan yuxarı kiber rəhbəri toplayıblar və onların qarşısına bir neçə tələb qoyublar ki, bunlardan biri hər tərəfli kiber təhlükəsizlik idarəçiliyi modelinin yaradılması, dizayn mədəniyyəti ilə təhlükəsizlik və davamlılığı təşviq etmək, üçüncü tərəfləri risk mövqeyinin görünməsini artırmaq və daha geniş ekosistemə təsiri nəzərə almaq, effektiv qabaqlayıcı monitoring, cavab və bərpa imkanları ilə vahid risklərin idarə edilməsi və müdafiə mexanizmlərini tətbiq etmək, hücumun təsirini azaltmaq üçün əvvəlcədən müəyyən edilmiş ssenarilər siyahısına əsaslanan dayanıqlıq planını hazırlamaq və sınaqdan keçirmək, sənayedə bütün maraqlı tərəflər arasında beynəlxalq əməkdaşlığı gücləndirmək. Bunlar yəni əsas məsələlərdir kiber təhlükəsizliyi artırmaq üçün. Və ümumiyyətlə, uğurlu kiber təhlükəsizlik tədbirləri o zaman daha ürək açan olur ki, orada yalnız yəni kiber təhlükəsizlik mütəxəssisləri deyil, həmçinin istifadəçilər, yəni adi insanlar, proseslər və texnologiya iştirak etmiş olsun. Belə ki, istifadəçilər güclü parollar seçmək, elektron poçtdakı qoşmalardan ehtiyatlı olmaq, məlumatların ehtiyat nüsxəsini çıxarmaq kimi əsas məlumat təhlükəsizlik prinsiplərini başa düşməlidirlər və onlara əməl etməlidirlər. Yəni, maarifləndirmək burada ən əsas məsələlərdən biridir ki, biz də hal-hazırda onlardan birini etməyə çalışırıq bu webinar vasitəsilə. Proseslər nədir? Təşkilatlar həm cəhd edilmiş, həm də uğurlu kiber hücumlarla necə mübarizə aparacaqlarına dair çərçivəyə malik olmalıdırlar. Texnologiya nə deməkdir? Texnologiya təşkilatlara və şəxslərə özlərini kiber hücumlardan qorumaq üçün lazım olan kompüter təhlükəsizliyi alətlərini vermək üçün vacibdir. Üç əsas obyekt qorunmalıdır. Kompüterlər, smart cihazlar və marşrutizatorlar kimi son nöqtə cihazları, şəbəkələr və bulud. Bu qurumları qorumaq üçün istifadə edilən ümumi texnologiya, yeni nəsil təhlükəsizlik divarları, DNS filtrasiyası, zərərli proqram təminatı, antivirus proqramı və elektron poçt təhlükəsizliyi həlləri daxildir. Və bu qədər webinarımız bitdi və verəcəyimiz məlumatlar bu qədərdir. Mən hər birinizə diqqətiniz üçün təşəkkür edirəm. Hər hansı bir sualınız varsa, buyurun, ünvanlaya bilərsiniz. Əgər suallar varsa, zəhmət olmasa chat hissəsində qeyd edərdiniz ya da səs açıb verə bilərsiniz sualınızı. Okey, belə bir sual var ki, bizim kontrol sistemlərimizə kim nəzarət edir?
Bunlar deməli idarə olunur yüksək rabitə və yüksək texnologiya nazirliyi tərəfindən. Bu barədə də yəni bütün işləri onlar idarə edirlər hal-hazırda. Yəni onların səhifəsindən də müxtəlif məlumatları əldə edə bilərsiniz. Yəni bu qədər. Mən bildiyimə görə bunlar yüksək texnologiya və rabitə nazirliyinin nəzdindədir. Aha. Başqa bir sual da var ki, texniki və insan kiber səriştəsi arasında balans var mı? Necə bir daha təkrar edin, zəhmət olmasın. Texniki və insan kiber səriştəsi arasında balans var mı? Mən bu suala yəni, cavab verə bilməyəcəm. Çünki sırf yəni balans nə mənada? Yəni necə söhbət nədən gedir? Yəni biraz sual kim veribsə yaxşı olardı ki səsini açsın və biraz müzakirə eləyə bu barədə. Yəni ki, yəqin belə demək istəyib ki, axı həm human cyber competence var, həm də texniki olaraq cyber competence var. Onlar arasındakı balans barəsində soruşur yəqin ki. Yəqin sırf mənim sferim olmadığına görə mən buna cavab verə bilməyəcəm. Çünki mən sırf energetika baxımından baxıram məsələyə. Aha, başqa bir sual da var ki, energetika sektorunda kiber təhlükəsizlik niyə vacibdir? Yəni biz elə məsələ necə deyirlər, webinar başlayandan bəri bunu müzakirə edirik. Nəyə görə vacibdir? Çünki təsəvvür edin ki, insanlar ümumiyyətlə indi enerjidən asılı vəziyyətdədirlər. Yəni bir günlük bizdə yəni belə bir hadisə də baş vermişdi. Yəqin ki, yadınızdadır. Yay ayların birində Mingəçevir su elektrik stansiyasında transformatorda baş vermiş. Bu düzdür, kiber təhlükə deyil, kiber cinayət deyil, amma sadəcə misal üçün göstərirəm ki, yəni bir gün ölkədə, şəhərdə enerjinin olmaması, elektrik təchizatının olmaması insanların fəaliyyətini necə təsir göstərmişdir. Yəni sırf enerji sektorunda olan belə deyək, kiber hücumların sonradan təsiri həddindən artıq böyük olduğuna görə bu vacib sayılır. Yəni insanlar enerjidən hal-hazırda asılı vəziyyətdədirlər. Yəni özünüzü təsəvvür edin ki, bir saat sizin elektrik təchizatınız yoxdur və bu demək olar ki, sizdə necə deyirlər, əhəmiyyətli dərəcədə təsir göstərmiş olur. Və təkcə bu elektrik təchizatı deyil, həmçinin neft, qaz, yanacaq və bayaq göstərdiyimiz o kolonial təcrübəsi də boru kəmərində baş verən kiber hücum da onu göstərdi ki, insanlar yanacağın çatmamağı, yəni yanacaq qıtlığı ilə üzləşəcəyi üçün əməlli başlı ölkədə xaos yaranmışdı ki, ona görə də onlar bütün yanacaq doldurma məntəqələrinin qarşısında xaos yaranmışdı buna görə. Yəni sırf insanların gündəlik həyat fəaliyyətini və təbii ki, iqtisadiyyata vurduğu ziyana görə enerji sferasında kiber təhlükəsizlik vacib sayılır. Aha, çox sağ olun cavablandırdığınız üçün. Əgər başqa sual da varsa, chat hissəsində qeyd edə bilərsiniz. Son olaraq belə bir sual var ki, bu sahədə maraq olanlara, məsələn, elektrik mühəndisi olmaq istəyənlərə nə kimi məsləhətləriniz ola bilər? Anur xanım. Elektrik mühəndisi olmaq istəyənlərə məsləhət görərəm ki, həqiqətən, yəni əgər hal-hazırda həmin ixtisasda təhsil alırlarsa, mütləq onun arxasınca getsinlər. Nəyə görə? Çünki enerji, ümumiyyətlə bu enerji sənayesi, energetika sənayesi günü gündən inkişafdadır və nə qədər ki insanlıq var, enerji də var, energetika sektoru da var. Ona görə də yəni öz necə deyərlər ixtisaslarının arxasınca getsinlər.
sektorda olan aktual məsələlərlə maraqlansınlar. Məsələn, mən təhsil alan zaman bərpa olunan enerji mənbələri çox aktual idi, amma getdikcə daha da öz aktuallığını artırır. Çünki ölkələr enerji baxımından müstəqil olmağa çalışırlar və öz ərazilərində olan bərpa olunan enerji mənbələrini istifadə etməklə digər ölkələrdən öz asılılıqlarından necə deyərlər, qurtulmaq istəyirlər. Ona görə yəni bu sektor çox populyar, həddindən artıq inkişafda olan bir sektordur. Çalışın bu barədə müxtəlif necə deyək, biliklərinizi genişləndirin və yalnız dərsliklərdən, institut dərsliklərindən istifadə etməyin. Digər kurslardan, necə deyək, xarici və yerli kurslardan istifadə edin ki, sizin biliyiniz daha necə deyərlər, up to date, yəni indiki zamanəyə uyğun bilik olsun. Köhnə standartları araşdırmayın, müasir standartlardan öyrənin və s. Çox sağ olun, Aynur xanım. Həm sualları cavablandırdığınız üçün, həm də bu webinar üçün təklifimizi də qəbul etdiyiniz üçün. Əlavə, hər hansısa bir sözünüz varmı? Yoxdursa, bitirək artıq. Xeyr, təşəkkür edirəm bir daha dəvətiniz üçün. Ümid edirəm, webinarlarımızın sayı gələcəkdə çox olar. Sizin də işləmək çox xoşdur. İştirakçılarımıza da təşəkkür edirəm ki, İştirak etdilər və webinarın sonuna kimi qulaq astılar. Suallarınıza görə də təşəkkür edirəm. Çox sağ olun, Aynur xanım. Sağ olun.